Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Masarlı'da 2 minic avtomobili toqquşub. Ölen ve xəsarət alanlar var. Bu barədə OXU24.com'a Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Nəticədə Cəlilov hadisə yerində ölüb. VAZ-21011 markalı avtomobildə olan sərnişinlər Süleymanov, Abuşov və daha 2 nəfər yeni yetmə isə müxtəlif bədən xəsarətləri alaraq Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı Masallı rayon polis şöbəsində araşdırma aparılır.